Xalq artisti Röya Ayxanın Xətai rayon icra hakimiyyəti başçısı və bir sıra vəzifəli şəxslər tərəfindən təmtəraqla qarşılanması sosial şəbəkələrdə geniş müzakirələrə yol açıb. Qaynar.Infonun verdiyi xəbərə görə icra başçısı Rafiq Quliyevin və digər rəsmi şəxslərin az qala boy sırasına düzülərək müğənninin gəlişini gözləməsi suallar doğurub. Daha sonra qara rəngli lüks Mercedes Maybach avtomobilindən düşən Röyanın idman geyimində olması da diqqət çəkib. Qızışan müzakirələrə cavab olaraq günün sonunda icra hakimiyyətinin yaydığı açıqlamada xalq artistinin xüsusi, məxsusi, özəl və gözəl qarşılanması belə izah olunub. İnsanın evinə qonaq gələndə onu qarşılayarlar. Burada pis nəsə yoxdur. Nə demək olar? Allah sizi də qorusun, qonağınızı da. Amma aşağıda təqdim etdiyimiz bu şəkil də bir neçə gün əvvəl çəkilib. Görünür, vətəndaşı maskada, müğənnini həyətdə, Maybachda qarşılamaq da adətdəndir ya da ənənədən.